Yaradanımız mehribanı bağışlayan rəhmli Allah'ımızın adıyla bəyi də xahiş edirəm, ola məsləhətsə bəyimiz də gəlsin bura. Ay bəy. Gene görüşək, hoş olun. Gene görüşək. Mən sənin eşkinlə, məhəbbətinlə bir əlimə qələm almışam, ay bəy. Adına layiq söz tapmaq üçün bu gecə yuxusuz qalmışam, ay bəy. Qardaş, bugün Həkim İbrahim oğluna toy eləyir. O münasibətlə Yaradana yalvarıram, görüm də biri durmuşam. Bu toyda olan arzu, niyətlər, yalvarışlar nə varsa Yaradan onu qəbul eləsin. Yaradana yalvaraq ki, bu toyda olan həqiqi səmimiyyətlə danışılan sözlərin, arzuların, yalvarışların, arzuların hamısını qəbul eləsin. Yaradana yalvaraq ki, bu toyda olan işlərin nəticəsinə görə burada peşmançılıq verməsin. Kim ki bu işə səbəb olub, bahis olmuş da səbəb olub. O səbəblərə də Allah kömək olsun. Söhbət çoxdur, amma məsələ ondadır ki, bugün bəyin atasını, anasını, gəlinimizin valideynlərini təbrik edirəm. Evlat toyu gördüklərinə görə, alnım abi, alnım abi. Bu təbriklərdən sonra keçək bəy balamızdan, xanım balamızın həyatda olan ömürlərinə ait söz deyəcəm. Kimdir? Laf yaxşı, laf yaxşı. Təbrikim hər iki tərəfdən valideynlərin atasına dediyim, bəylə xanımın atasına, anasına, himayəsində olanlara, bəylə xanım balaya o ömrü arzulayaq ki, bu toyda olan arzuların hamısını Allah qəbul eləsin. Bu toydan olan işləri Allah peşmançılıq verməsin. Allah Teala evlatları həmişə o ömrünü versin ki, onlar birini sevsin, duysun, bağışlasın. Yaşadıkları müddətdə qohuma, əqrabiya həmişə xoş arzuları gəlsin. Toy sözü üç sözün baş hərfidir. Ay müəllim, talih oldu yar. Bəy balamızla, xanım balamızla bugün talihlərə yar olan gündür. Gələn il bu vaxtı arzulayaq ki, ola bilər mən gələn ilə kimi o işləri görmərəm. Gələn il bu vaxtı biraz bundan sonra İbrahim kişiyə, Həkim İbrahimə belə bir məlumat gəlsin ki, nəvəng olub. O günü də arzulayıram. Söhbət çoxdur, vallah qoy deyim. El içində uca edər adını, yaxşı oğul, yaxşı ata yerində. Od qalayar, ocağını yandırar, yaxşı oğul, yaxşı ata yerində. Şirin şəkər bir nüvara bənzəyir, bitif tükənməyən vara bənzəyir, mərdin ocağında qora bənzəyir, yaxşı oğul, yaxşı ata yerində. Müdürlüklər dilində belə misal var. O köküz təbitər demişdi onlar, ad artırar, ad ucaldar, ad olar. Yaxşı oğul, yaxşı ata yerində. Əzizim, yaxşı ata, müəllim, pulu ver, yaxşı ata. Oğul biveci olanda neyləsin yaxşı ata? Ataların hamısına, o cümlədən yaxşı atalara da, yaxşı evlatlar, belə bəy olanlar qismət eləsin, yalvarıram ki, versin. Allah bu işdən peşmançılıq verməsin, söhbət çox yekunlaşdırıram. Allah Teala bugünkü gündə nə qədər xoş arzu niyyətlər var, onun hamısını qəbul eləsin. Gələn il bu vaxtı bəy nəvən olmaq münasibəti ilə babasını təbrik edən olsun. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Əssalamu aleyküm və rəhmətullahi və bərəkət. Hacı təşəkkür edirəm, Allah sizi var eləsin. Çox gözəl təbriklər, həm də ibrətamiz bizə kəlamlar söylədiniz. Allah sizi var eləsin. Müəllim, buyuraq. Xoş gördük. Hər biriniz xoş gəlmişsiniz. Hər bir kəsi salamlayıram. Hacı, sizdən sonra söz demək mənim üçün çətindir.
Amma ki, mən Raufun müəllimi olmuşam. Sinif rəhbəri olmuşam. Onun həyat tərzi mənim gözümün qabağındadır. Mən bugün onu təbrik edirəm. Xanımı ilə böyük ürək, böyük ailə sahibi olsunlar. Atasının, valideynlərinin, elinin obasının yolu ilə gedən kişilərdən olsun. Rauf, səni təbrik edirəm. İbrahim, gözün aydın. İbrahim bir sədd açıb, Şah Abbas dövranı kimi yanında dostları var. Azərbaycan xanı kimi. Hacı Müzəffər qonaq gəlib, keçmişin sultanı kimi. Rauf bəy gəzənib, Misirin sultanı kimi. Nigar xanım məclisdədir, Köroğlunun yarı kimi. Hamı bugünkü günümüzü alqışlasın, xahiş edirəm. Çox sağ olun. Əziz qardaşım, mən sizi niyə dəvət elədim? Mən dəvət elədim. Hacı müəllim, Koroğlunu at apardı. El apardı ki. Nigar xanım, siz olan məclisdə əlbəttə oturmağa, durmağa dəyər. Mən sizlə çox məclislər aparmışam. Düzdür, qardaşım yəqin ki bilmədi. Eybi yoxdur. Eybi yoxdur. Niyə bildin sən sənətdə çal məni? Əyli halam, de, sarısında çal məni. Bəli. Əziz qardaşım, siz tək İbrahim Vəliyevlə yox, Ağcabədi ilə yox, siz bütövlükdə Qarabağ xalqı ilə, Qarabağ ili ilə qohum oldunuz. Alqışlayıram, Allah xeyir versin, Allah xoşbəxt eləsin. Hacı, nə deyim? Biz də sözümüzü həmişə nəzmdə demişik. Mən hamı xoş sözün bəyin üzərində qurur. Amma mən xeyir duamı bir şeirlə gəlinimizə həsil eləmək istəyirəm. Toyunu eylədik cavan çağında, ömrünü 100 ilə vurasan bacı. Könlünü ovlayan bu Rauf bəyin məhəbbət dünyasını qurasan bacı. Qoyasan başına qızıldan tacı, dilindən şəkər tök olmasın acı. Sizi təbrik eylər kəbirli hacı, layıqlı bir gəlin qurasan bacı. Allah xoşbəxt eləsin, Allah gözü dolusu versin İbrahim Həkim. Mən bu toyu çoxdan gözləyirdim, bilirsiniz. Bilirsiniz. Rauf, bilirsiniz, Rauf'u elə belə... Ay, sən qardaş, bura gəl. Ay, bu Avropanı gəzib, qara kəmər ustasıdır, Allah'ın da olsun. O mənim yetim, mənim şahid. Bəli, o Macaristan'ı, Rumunyanı qarış-qarış gəl. O orada bizə medallar gətirir. O bizə qara kəmər gətirir, qara kəmər. Mən ona tərifləmələri əlimlə yazmışam. Çox sağ olun diqqətinizə görə. Mən çox, ən çox sevindim ki, bütün iştirakçılarla Bərhəm, Nigar xanım buradadır, Hacı Müzəffər burada. Hacı müəllim, var Mənim olun. danışır yadıma bir şey saldı. İş vaxtı müəllim, demişəm gərək hissədə, doktora da demişəm, bir neçə kişi atama görə özümdən öpür. Həmən kişilərin oğlanlarına belə xeyirdə, şərdə, iclasda, müəyyən tədbirdə görəndə, görüşəndə deyirdim ki, xalqın dilində bir şey var, bir söz, fikri var. Xalqımızın dilində. Deyirlər, nədir? Dedim, qoy deyəcəm. Dedim ki, deyirlər, haqlı, haqsız da bir-birimizlə sulaşırıq. Deyir, filan şey dədəqlə qalıb. Deyirəm, ay filan kəs olur, dədəmizdən bizə dünya malı şərikli işə qalmır, dədəmizdən bizə hörmət, səmimiyyət qalır. Onun da biri bugün toyuna gəldiyimiz, nəticəsi hesab elədiyimiz bəyin toyudur. Bəyin yox, atasının da yox, amma babasından qalma hesabdır. Bizim də dədəmizdən qalma hesabdır mən hörmət. Demək istədiyim buydu ki, yəni yadıma saldığım o fikri, onu görə dedim. İbrahimi Xəlilullah peyman elədi, çıxartdı Mina dağına, oğlun qurban eylədi. Həcər yandı, nalə çəkdi, afağan eylədi, barlı həm kərəm göndərdi qurbanı mərd. Allah qurbanlarınızı qəbul eləsin. İndi siz də mənim yadıma bir şey saldınız. Bax, belə deyək, qardaş. Vaxtınızı alırıq, amma sən mənim canım. Ömür tamam gedər bada, taylı tayin tapmayanda.
Adam düşər sönməz o da, taylı tayın tapıyanda. Dərdin qəmin başdan aşar, səbir kəsən dolar, daşar. Adam yaman yazıqlaşar, taylı tayın tapıyanda. Geçsələr də ömrü qoşar, bir-birini düşmür başa. Ayakları değer daşa, taylı tayın tapıyanda. Mən əminəm bu ailəyə. Çünki bir oxuyublar eşliyimə görə, nə bildir, hamıdan söhbətləşmişəm. Bir müəllimi kimi. Müəllim şagird olanda nə olar? Məhəbbət ayrı şeydir. Bir-birinə bağlılıq ayrı şeydir. Mən həqiqətən, ki, mənim yadıma nələr düşür. Bu hərbi xidmətdə olanda, posta bu bilirsiniz, sərhəddi keçən, cadı keçirənləri tutmuşdu. Orada da bizə üzağlığı gətirir. Və Rauf elə belə oğlan Alqışlayalım maşallah.